Vəhşi cəsinə qətlə yetirilən 10 yaşlı Nərminin anası qızının ölümündə şübhəli bilinən İlkin Süleymanovla yanaşı onun anasına və bacılarını günahlandırıb. Biqaz News24 istinadən xəbər verir ki, Aynurə xanım Nərminin 47-ci gün o evdə saxlanılmasında ailənin xəbərdar olduğunu bildirib. Qatilin özü yoldaşımın sinif yoldaşı olub. Atası yoldaşımın müəllimi olub. Dərs keçib. Biz heç inanmırıq. Allah haqqı şoktayıq ki, elə bir ailədən elə bir uşaq çıxarmı? Saatlarla, dəqiqələr yoldaşımla evin qabağında oturub söhbət ediblər. Qızım yandırılan günü onun əmsi oğlu Murad mənə təsəlli verib. Hələ çıxarıb da pul da verib. Bütün ailə bilirmiş. Hələ mənim qızım oradan qaçanda qonşular eşidib. Heç kimə xəbər etməyiblər. Qaçanda tutub qaytarıblar. Anası da bilirdi. Bacıları da necə yəni? Oğlun bomboş evə çıxır. Soruşmadın mı niyə çıxırsan? Pampers alıb çıxır. Bəs demirsən ki, ay oğul, evdə çağamız yox, körpəmiz yox. O pampersi niyə almısan?